Kanala abunə olmağı və bildirişləri açmağı unutma. 7-ci fəsil: Burning down the house, evi yandırıb məhv eləmək. Salam dostlar, Triginta Septem kanalına xoş gəlmisiniz. Yenə də Triginta Septem kanalıdır. Yenə də Triginta Septem və Sea of Solitude oyununu oynayırıq. Sea of Solitude ha nə idi adı? Tənhalıq dənizidir. Yəni Kane ailəvi problemləri haqqında, daha doğrusu təkcə ailəvi yox, bütün mənəvi psixoloji problemləri haqqında maraqlı bir oyun. Və bu isə 7-ci fəsildir. Evi yandırmaq nə bilim nə idi adı? Glovi də burdadır. Şadam ki burdasan Glovi və bu ax uşaqlar nədir? Bunlar yəqin yaxşı bir şeydir. Və sən yeni dostların kimdir? Salam hər kəsə. Key, sən qayıtdın. Gəl qaçma tutma oynayaq. Ha. Necə oynayırıq? Option belə eləyib, nə eləməliyik? Xatırələri toplamalıyıq. Aha, burada bir dənəsi var onda. Bu bunun uşaqlıq xatirələridir, yoxsa nə başa düşmədim? Yee, bacardıq, davam eləyək, kəşf eləyək. Biz kəşfiyyatçıyıq. Gel gidek de işini keşfiyatçılar gideyin. Hoppa, etrafımızda fırlandı. Nece güzel market. Senin kadar değil. Oba. Mama, papa, mamasın papasının tanış olduğu yerdi. Atasından maması orada romantika yaşıyorlar. Yaxşı. Tak, buralarda gəzirəm ki, butulka falan olar, sonra itirməyim də yəni. Aa, qabaqda butulka görürəm. Tak, burada butulka var imiş, elə uzaqda parlayırmış, parıldayırmış. Elə yerə də qoyublar ki, vabşa da yəni. Qızı yenidən tapdım. Niyə həmişə kömək eləməyə əvəzində qaçır? Onu tanıyırsan mı? Butulkaların kimin kimə yazdığını hələ də başa düşməmişəm. Ha, bu deyən Kane dostlarıdırmı, ya nədimi bilmirəm. Vivien, sən çox gözəlsən. Bilirdin onu. Vivien yəqin anasının adıdır. Heç bir ideyam yox imiş adam. Haha, sən belə necə də şey, charmer dediyimiz şeydir bu. Mən onu sizə necə tərcüm edeyim? Cəzb edən də yəni. Tak, tulkaları tapmalıyıq. Tulka yox, bu şeyləri toplamalıyıq, şarifləri. Uşaqlar, gəlin kömək eləyin, çıxın hoppanın ora. Toparla. Mən marketləri xoşlayıram. Bütün bu əllə qayırma şeylər, xəzinələr. Balada uşaq corablarına bax. Bəlkə onu alaq, onları alaq. Alaq da, brat, alaq. Daha doğrusu mənlik bir şey yoxdur burada. Tak, burada necə tullanım mən? Tak, arada niyə belə qaralır? Hə, bura qayıtmalıyıq yenidən, yaxşı. Let's go on adventure. Macəralara gedək. Macəralar, hə, şarif bizlə gəlir. Tak, tullanın görün bura uşaqlar. Həqiqətən, biz uşaq corablarını alaq. Bu nə deməkdir? Əgər sən o corabları xoşlayırsansə, deməli o coraplar potensial uşaqlara ola bilər ayağına. Ha ha ha, sadəcə zarafat eləyirəm. Cavan qadın dediyimiz, yəni cavan, bu Kane cavan anası isə yəni biraz təkərə çüşdü. Come on adam, yaxşı adam. Uşaqlar haqqında danışmaq üçün çox tez deyil. Mən dediyim sadəcə sən uşaq istəyəcəyim, yəni bir yerdə uşaq istəyəcəyim qadına oxşuyursan. Yəni səndən uşaqlar istəyərəm.
İlk şeydə deyir ha bunu, ilk date-ində deyir. İlk date dediyimiz ilk görüşmədə, ilk svidaniyada deyir onu ki, sənlə uşaqlar olmağımızı istəyirəm. Uşaqlarımızın olmasını istəyirəm, belə bir şey təxmini. Uşaqlar tullanın, gedin gətirin də onu pabraçıq. Yaxşı, getmişsiniz, okey. Buradan da getmək olur, yox. Tak, bir dənə o qalıb, hə bir dənə o qalıb, seyb yox, tullanaq onda. Kep ola bu da, o kişinin doğulmamış uşaqlarının ruhları olsun. Mən, yəni uşaqlar bu dəqiq istəmirəm, amma nə vaxtsa. Yaxşı, bağışda deyir, bəlkə mən geçsəm yaxşı olar. Allah, hara gedirik? Allah, nə qədər xatirələr var imiş hələ, orada. Və bəşim, bunun ailəvi xatirələrini toplayıb atasından anasına, anasından atasına arasını düzəltməyə çalışırıq. Burası da bilmirəm nə dərəcə düzələcək. Yəni, ümumiyyətlə, bu özü hamısı reallıq deyil də, təbii ki. Bu yəqin ki, nəyisə ki, başa düşməyə kömək eləyə bilər. Gözdə, getmə, okeydir. Çox şirindir bunun haqqında fikirləşməyini. Amma biraz yavaşlayaq. Biraz yavaşlayaq, okey? Davay, gedin götürün uşaqlar. Ha, yox, götürmək buradaymış. Gəlin götürün. Gəlin. Hop eləyin. Götürün da. Ay, sağ ol, qaldı. Təbii ki... Carried away nə deməkdir yadımdan çıxıb olmuşum. Çox gözəl buralar. Üzündən öptürür oğlan. Bir dənə öpücü yolar mı deyir. Glowy, nə baş verir? Çox şirin şeylər oldu, diyaloglar oldu bunların. Və burdan yenə qara-qara oğlanlar tökülüşəcə elə. Xoşuma gəlmir, nə baş verir. Allah, metroya düşürük, heç xoşuma gəlmir bu hara gedir, heç sözdə. Papa hanı? Key deyir, uşaq key. Sakitəş key, papa buralarda olacaq, yaxınlarda. Mənim gözəl ağılı prinsesim hanı? Papa, buradayım. İnana bilmirəm ki, 3 yaşım var, sən çox hündürsən. Onun 4 yaşı var adam. 4. Əlbəttə. Böyümüsən. Atası gedib gəlirmiş ailədə. Şəkərim, bağışda gec olduğuma görə. Səninlə 2 gündə eşitmirik. 2 gün arasa gedib. Fikirləşdim ki, ölmüsən. Bizim haqqımızda düşünmədin. İş səhəti məhv, cəhənnəmi kimi idi. Keyin qabağında mənimlə dalaşma. Keyş, bir şokoladlı marojna kim istəyir? Mən, baba, mən sevirəm səni. Mən də səni sevirəm, Key, ha-ha-ha. Mən buralar yadımda deyil və mən bunu eşitmək istəmirəm. Bu çoxdur, artıqdır yəni. Yazıq, mama. Aa, sən kimsən deyir, sən dostsan, yox, nah dostsan, görmüsən qara gədə üstümüzə hücum eləyir. Ala! Mama ilə papa yenə dalaşır. Aha, bu da bizim dostlarımız olacaq. Tak, aydındır. Aydındır. Mən bilsiz niyə burada fırlanıram? Butulkaları tapmaq üçün və boş-boşuna fırlanmırmı? Orada qara nəsə var, gözdə görmə nədir bu? Papa wanted to play with us. Where is he? Papa bizlə oynamaq istəyirdi, hanı? Ala, döyün da, 2 nəfərsiz. Ala, gəsən də. Nə oldu, təmizləndiniz?
Yox, qara burdadır. Qara, ala qara. Gəl, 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 gəl. Həm bizdən bırak, həm bizdən. Vəbşə, bilmirəm, bu tıqanı oxumadım heç. Niyə papa burada deyil heç vaxt? Yəqin bu cəhə Sunny'nin səsidir, ki böyüyü var. Mən buna dözə bilmirəm. Babşım, təbii ki, Kay üçün çətindir, yəni bu ailəsinin davasını eşitmək, şahid olmaq, yadına salmaq. Və Kay'in yerində ümid edirəm ki, heç kim özünü heç vaxt hiss eləməyəcək, çünki çox bərbat vəziyyət. Aha. Arada mən burada kofe içirəm. Bax da üzrlü sayın. Əziz izləyicilər. Ha, deməli buraya qədər gəldim, çıxdım. Təbrik edirəm. Xoşbəxtsən indi. Sən yenə. Sadəcə yolumdan qırıl. Mən taş sağ kömək edirəm deyə. Sadəcə pes elə. Yox, belə olmaz. Ha, indi dayansam heç nə düzəlməyəcək. Amma daha pis ola bilər. Mən cəhd eləməliyəm. Hə, soruşsaz niyə kofi içirəm, niyə belə bez pantolluq eləm? Oyun danışdıqca boğazım quruyur, boğazım ağırmağa başlayır. 19-cu sual. 19-cu butulka yaxşı deyiləm, yaxşı hiss eləmirəm, özümü xahiş eləm, kömək eləyin. Mən burada kömək eləyə bilmərəm, mən başa düşmürəm. Mən həqiqətən də onların xoşbəxt olduğunu düşünürdüm. Bu real ola bilməz. Mən bütün bunları eşitmək istəmirəm. Bu çox artıqdır, bu çox artıqdır. Yəni bu yəqin ki butulkaları key yazıb qoyub vaxtı ilə. Necəsə. Hara getməliyik? Yuxarı qalxmalıyıq. Aydındır. Tak, butulkanı götürək sonra. Bütün bunlar haqqında şübhələrim yaranmağa başlayır. Buraya qədər gəlib çıxdım ümumiyyətlə. Kimsə butulkaları oxuyurmu? Öz-özünə mesajmı yazıb, bilmirəm. Öz-özünün yazdığı mesajları toplayırmış. Tak, o butulkanın içində, o qaranın içindəki qızdır görürəm. Aaa, o nəhəng öldürməliyik. Bax, o nəhəng nədir bilmirəm. Onu başa düşə bilmirəm. O nəhəng nəyin ifadəsidir. Yəqin şübhələrin ifadəsidir mi? Ya, çünki burada butulkaları topladım, gördüm şübhə-şübhə danışır. Yəqin o şübhədir. Şübhə hissini bildirir. Tak, bunun birini açdıq. Vso, başqa heç nə eləməməliyik. Ha, biri də oradadır. Yaxşı. Burdakı nədir? Onun içindəki də Kane özüdür də yadımcı zat. Yəqin ki, əvvəlkə bölümdən. Tak, bunu da aça bilmirik. Tak, başqa. Bir də burdadır. Özümüzdə güc tapmağa çalışırıq deməli. Hə, bu da ağdır deməli. Bu obisilərə yəqin bundan enerji verəcəyik, zaryat qələcəyik. Çünki oyunlarda adətən elə olur. Baba, baba, baba. Tak, Fox'dan maldı qız. Aa, dedim də. Nəydi o? Eliyan. Sən pis insansan, bəd, pis bacısan. Sunny ilə zibil kimi davranmışsan. Bəli, egoist olmuşam, amma dəyişmişəm. Mən daha ona imkan verməyəcəm pis olsun və ya başqa adamlara. Aaa, yəni indi düşünürsən ki, hamının həyatına qarışa bilərsən yenidən? Yox, mən sadəcə qulaq asmalıydım. Mən onlara kömək eləyə bilərəm. Ooo, yazdıq ki... Daha da betər eləyirsən bütün bunları, heç başa düşə bilmirsən. Ağzından mən çalışıram. Cəhd edirəm.
Nə oldu? Ha, şo. Nə eləməliyik? Ah, biri də ordaymış. Ordakınla da qabaqdakını təmizləyəcəyik, yəqin ki. Aydın. Bu bütün o monster şübhə monsterdir yəqin ki. Tak, o qarşındakı qızı təmizləyirik, yəni özümüzü, sonra da orada monsterə. Çünki xiyar gəlir bizə mane olur həmişə. Tak, bilmərsə sizə deyim. Aşağı yuxarı eləmək olur. Yox. Bunu mouse-la tərpədirəm və çox çətindir bunu tərpətmək yəni. Görsəz də qız da gücənir orada, ona görə yəni o da göstərir ki, çətindir. Mən onu betər eləmirəm, yox. Təbii ki, betər eləmirsən. Belə halda heç vaxt betər eləmirsən. Sadəcə, bilirsiniz, qulaq asmaq lazımdır. Həqiqətən də insanın bir çox problemlərini sadəcə qulaq asmaq həll edir. Ürəyini boşaltmaq, başa düşmək. Bu halda məsəl üçün ailəvi problemləri key həll edə bilməz, amma sadəcə tərəfləri qulaq asıb dəstək ola bilərdi. Təbii ki, həmişə keçərli deyil. Bizdə məsələn Azərbaycanda üzr istəyirəm, bəlkə indi ki məsələn nəsə artıq olar. Bizim ailə məsələn Azərbaycanda hansısa bir ailədə belə bir şey baş verərsə, uşaq gəlib ailəyə ağıl öyrətməyə çalışsa ya nəsə kömək eləməyə çalışsa, qulağın dibindən bir şapalaq deyər ki, otur oturduğun yerə də. Həm gülməlidir, həm ağlamalı. Tak. Monsteri öldürmək istəyirik birbaşa, amma ölməyəcək təbii ki. Görmürsən, sən ailənin xoşbəxt olmamağının səbəbi sən, onlar tək qoy. Nə? Yox, onlar mənə görə, Sunny-yə görə bir yerdə qalıblar. Bədbəxt evlilikdə. Kane cavabı qalmadı. Ha ha. Həqiqət acıdır. Yox. Onlar xoşbəxt də olub. Onlar sadəcə bir-birinə qulaq asıb kömək eləmədilər. Key, sən öz ailəsinə nə edəcəyini deməyə haqqın yoxdur. Uşaqlar valideynlərin həyatına girişməməlidir. Paz olmamalıdır. Mən yedicimə deyil, mən onlara kömək eləyəcəm. Mən onlara qulaq asmalıyam, yəni sadəcə qulaq asmalılar mənə. Saniyədən kömək elədi, deməli onlarla da kömək eləyəcək. Mən bunu bacaracam. Deməli, lap irəli getdim. Sən irəli getdin. Amma özündən sual ver. Niyə hələ də vəhşisən? Niyə hələ də monstersən? Monster dediyin yəqin bu qara olmağımızı deyir. Yəni qara ayaq monstruq. Yəni deyir, yəni bu boyda problemləri həll edirsən, bəs niyə hələ də qarasan? Niyə hələ də düzəlmirsən? Gördünüz mən dediyimi dedi. Bu da dedi ki, ailəvi problemlərə uşaq paz olmamalıdır. Boş butulka. Yaxşı, gedək. Fəsil 8. Yaxşı və mellow. Mellow nədir? Alam, mellow nədir? Ala, təntidin mellow nədir? Yəni, gözləyin, lüğətim var. Lüğəti açım. Mən də şey deyiləm də, yəni, çox yaxşı deyil. Yaxşı və yumuşaq. Belə bir şey tərcümə olunub. Fine and mellow. 8-ci fəsil.